çəkdiyimiz o 2n-2 düsturunu bu çəkdiyimiz şəklə tətbiq etsək, məsələn, burada neçə dənə nukleotid var? 10 dənə nukleotidimiz var. Bəs karbohidratlarla fosfatlar arasında neçə rabitə var? Kovalent rabitə saysaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 burada, 9 burada. 18 rabitə eləyirmi? Yəni 18 rəqəmini tapmaqdan ötürü onu 2-yə vururuq 20, ondan da 2-ni çıxırıq, tapırıq 18. Deməli, karbohidratlarla, yəni dezoksiribozla fosfat turşusu arasındakı rabitəmiz bizim 2n-2 düsturundan hesablanaraq tapılır. Digər bir test həllərində, hesablama məsələlərində qarşımıza çıxır. Son illərin ən çox gələn suallarındandır ki, adenin və timin zəncirin əvvəlində, ortasında gələndə neçə rabitə yaradır? Baxsaq, bax burada adenin azot, daha doğrusu nukleotidi, adenin nukleotidi zəncirin əvvəlində gəlibdir. Burada isə zəncirin ortasında gəlibdir. İndi gəlin görək zəncirin əvvəlində gələndə neçə rabitə yaradır? Adenin nukleotidi, yəni söhbət, bax bir dəqiqə, söhbət bax bu nukleotiddən gedir. Təkcə adenin azot əsasından deyil, adenin nukleotidindən gedir. Adenin nukleotidi zəncirin əvvəlində gələndə neçə rabitə yaradır? Zəncirin ortasında gələndə neçə rabitə yaradır? Eləcə də timin, çünki adenin timinə komplementardır. Zəncirdə, DNT molekulunda nə qədər adenin varsa, o qədər də timin, nə qədər sitozin varsa, o qədər də guanin var. Yəni nə demək istəyirəm? Tutaq ki, 5 dənə adenin varsa, elə bu zəncirdən baxsaq, məsələn, neçə adeninimiz var? 2 dənə adeninimiz var. Neçə timinimiz var? 2 timinimiz var. Yəni sayca, bu 2 qat rabitə deyil, sayca 2 adenin 2 timinə bərabərdir. Bəs neçə guaninimiz var? 3 guaninimiz var. Bəs neçə sitozinimiz var? 3 dənə sitozinimiz var. Yəni molekulda timinlərin sayı adeninlərin sayına, guaninlərin sayı isə sitozinlərin sayına həmişə bərabər olur. Aha. İndi deyək ki, adenin və yaxud da timin zəncirin əvvəlində gəlir və yaxud da ki, ortasında gəlir. Minimum və maksimum rabitə əmələ gətirmək söhbəti var. Əgər zəncirin əvvəlində və yaxud da sonunda, əvvəl və sonunda gələrsə, adenin və timin minimum 3 rabitə əmələ gətirir, 3 rabitə. 3 rabitə hansıdır? Baxaq, 2 qat buradakı rabitə, bir də özündən sonraki nukleotidlə yaratdığı rabitə. Timin də 2 bu rabitə, bir də özündən sonraki sitozinlə yaratdığı rabitə. Minimum 3 rabitə yaradır. Zəncirin ortasında gələndə isə, bax bu qeyd etdiyimiz adenin və timin zəncirin ortasında gələrsə, maksimum rabitə yaradır və maksimum bunlar 4 rabitənin yaranmasında iştirak edirlər. Baxaq, yenə də qarşıdakı ilə 2 rabitə, özündən əvvəlki ilə 1 rabitə, özündən sonraki ilə isə 1 rabitə. Cəmi neçə oldu? 4 rabitə oldu. Deməli, adenin və timin zəncirin əvvəlində və sonunda yerləşərsə minimum 3 rabitə yaradır, ortasında yerləşərsə maksimum rabitə sayı 4 rabitə yaratmış olur. Guanin və sitozin nukleotidləri isə yenə də onlar da zəncirin əvvəlində və sonunda, ortasında gələndə, əgər əvvəlində və sonunda gəlirsə minimum rabitə yaradırlar. Minimum 4 rabitə yaradırlar. Baxsaq, məsələn, sondadır guaninlə sitozin. 1, 2, 3 rabitə və özündən əvvəlki ilə rabitə, yəni 4 rabitə yaratdılar. Ortasında olanda isə 1, 2, 3, özündən əvvəlki və özündən sonraki, yenə də deyirəm, sitozin nukleotidi deyəndə bütövlükdə buna baxırıq. Maksimum rabitə isə ortada yaradırlar. 5 rabitə yaranmasında iştirak edirlər. Ortada gələndə 5 rabitə, əvvəldə və sonda gələndə isə 4 rabitə yaranmasında iştirak edirlər. Söhbət nukleotiddən gedir. Bir də molekulda, DNT molekulunda hidrogen rabitələrin hesablaması üçün düstur var. Hidrogen rabitələr bərabərdir. Ümumi nukleotidlər, üstəgələk guanin və ya da sitozin. Yəni burada H hidrogen rabitələrin sayını göstərir. Hidrogen rabitələr bərabərdir. Ümumi nukleotidlər üstəgələk guanin və ya da sitozinin sayı fərq eləmir. İndi buradan biz hidrogen rabitələrini tapmağa çalışsaq düsturda yerinə qoyub. Hidrogen rabitələr bərabərdir. Burada neçə nukleotidimiz var? 10 dənə nukleotidimiz. Üstünə gəlirik, bayaq yazmışdıq. Ya sitozin və ya da guanin hərəsi 3 dənədir. Birinin sayını gəlirik.
Onun üstünə 3 gəlir, 13 dənə hidrogen rabitəsi. İndi baxaq görə 13 hidrogen rabitəmiz varmı? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Bəli, 13 hidrogen rabitəsi var. Ola bilər ki, birdən məsələ həllərində düstur yadımızdan çıxar. Onda bizə əgər adenini məsəl üçün veribdi ki, 10 dənə adenin var. Məsəl üçün deyirəm. 10 dənə adenin var. Ümumi nukleotit sayını bizə deyir ki, məsələni belə quraq ki, ümumi nukleotit sayı məsəl üçün deyirəm ki, 50 dənə nukleotitimiz var. Bunun 10 dənəsi adenindirsə, mənə deyir ki, hidrogen rabitələrinin sayını tap. 50 nukleotitdən 10-u adenindirsə, onda bilirəm ki, 10 dənə də mənim nəyim var? Timinim var. Çünki adeninin sayı timinin sayına bərabərdir. Aha, 10 adenin, 10 timin varsa, onlar arasında 2 qat rabitə var. Onu 2-yə vurasıyam, 20 dənə, deməli, 20 dənə hidrogen rabitəm, daha doğrusu 10 adenin, 10 timin varsa 20 dənə bu nukleotitlərin cəmi var. 20 nukleotitim var. 50-dən 20-ni çıxanda yerdə qalır 30. 30 dənə yerdə qalan nukleotitimi 2-yə bölməliyəm. Niyə? Çünki mən onu 2-yə bölməliyəm ki, mən tapım ki, 15 nukleotit sitozindir, 15 nukleotitim də mənim guaninin payına düşür. Və burada hidrogen rabitələrini hesabla desəm, 10 adeninin qarşısında 2 hidrogen rabitəsi var. 2-yə vuracağım 20. 15 guanin sitozin arasında 3 qat rabitə var. 15-i də 3-ə vuracağım. 15-i 3-ə vuracağım. İliyəsidir 45. Deməli 45 hidrogen rabitə sitozin guanin arasında var. 20 hidrogen rabitəsi adenin timin arasında var. Ümumi hidrogen rabitələrini də mənə soruşduğuna görə 20 üstə gələk 30, daha doğrusu 45 üstə gələk 20, 45 üstə gələk 20 bərabərdir 65 hidrogen rabitəsi edir. Bəs bu məsələyə indi düsturu tətbiq eləsəm, hidrogen rabitələri bərabərdir 50 nukleotit üstə gələk 15 dənə sitozinim varsa, bərabərdir 65 hidrogen rabitəsi. Yəni bu hidrogen rabitəsinin tapılma düsturu ilə, bu isə şifahi yolla, yəni hidrogen rabitələrinə vuraraq tapılma qaydasıdır. Hidrogen rabitənin tapılma qaydasının ikinci düsturu hidrogen rabitəsi, yəni hidrogen bərabərdir 2 adenin üstə gələk 3 guanin. Yəni burada adeninin mötərizədə timin də yaza bilərik. Yəni 2 adenin və yaxud da timin üstə gələk 3 guanin və yaxud da ki, sitozin düsturundan da hesablayıb tapa bilərik. Bir də ümumi nukleotitlərin hesablaması üçün düsturumuz var. O isə bərabərdir. Nukleotitlər bərabərdir 2 adenin üstə gələk 2 guanin düsturundan hesablayaraq ümumi nukleotitləri tapa bilərik. Bəzən olur ki, düsturlar yadda qalmır və ona görə də şifahi hesablamadan da istifadə eləmək olar. Bir də məsələ həllərində nə zaman hidrogen rabitələrini tapanda və ya da nukleotitləri tapanda 2-yə bölək, nə zaman 3-ə bölək həmişə problem yaradır uşaqlar üçün, hamımız üçün. Belə bir məsələ yazım. Deyim ki, 100 nukleotitdən ibarət bir DNT molekulumuz var. Həmin DNT molekulunda 20 dənə adeninimiz var. 20 adeninimiz var. Bizdən hidrogen rabitələrin sayını soruşur. Yəni hidrogen rabitələr bərabərdir suala. Düsturla yox, adi şifahi yolla getsə bunu necə həll eləyək? Biz bilirik ki, 20 adenin varsa, 20 dənə də nəyimiz olmalıdır bizim timinimiz? Çünki adenin sayı nə qədərdirsə, timinin sayı da o qədər olmalıdır. 20 adenin, 20 timin. Toplayırıq 40 ilə 20, ikisinin cəmi birlikdə 40 dənə adenin timin nukleotiti var. Ümumi nukleotitimiz 100-dür. 100-dən 40-ı çıxıram, 60 qalır. Deməli, 60 nukleotiti mən 2-yə bölməliyəm ki, tapım ki, bunun 30-u guaninin payına düşürdü, 30-u da sitozinin payına düşür. Və mən burada bunu 2-yə böldüm. Çünki 2 hissədə, yəni guanin və sitozin sayı bərabərdir. Hidrogen rabitələrini də bayaq tapmaqdan ötürü ya düsturla işləyərik, yaxud da ki, düz qaydana. Yəni düstursuz işləsi 20 adeninlə timinin qarşısında 2 qat rabitə var. 20-ni 2-yə vurdum, elədir 40. Guanin və sitozinin də qarşı-qarşıya 3 qat hidrogen rabitəsi var. 30-u da 3-ə vurdum, elədir 90. İndi 90 ilə 40-ı toplayıram, bərabərdir 130 hidrogen rabitəsi. Hidrogen rabitəsi. Düsturla getsəm, hidrogen rabitələr bərabərdir. Ümumi nukleotitim nə qədərdir? 100 dənə. Guaninim nə qədərdir? 30. Yəni 30 fərqi yoxdur. Guanin və ya sitozinin sayını. Gəlirəm, bərabərdir 130-a. İndi eyni məsələni, biraz formatını dəyişirəm. Deyirəm ki, 100 dənə hidrogen rabitəm var.
Və 100 hidrogen rabitəmin 20 dənəsi, yəni DNT molekulunda 100 hidrogen rabitə var. 20 dənə adenin var. Bəs bunun və ya da guaninin sayını bizdən soruşur. İndi soruşur guaninin sayı nə qədərdir? 120 hidrogen rabitəm varsa, 20 dənə adenin varsa yenə də avtomatik 20 dənə timinin var. Düzdürmü? Bunlar arasında 2 qat rabitə olduğuna görə 20-ni 2-yə vurdum. Tapdım 40 dənə hidrogen rabitəm adeninlə timinin arasında var. 100 hidrogen rabitəmdən 40-ı çıxdım. Bu zaman 60 dənə artıq burada tapdığım nukleotit deyil, hidrogen rabitələrdir. Və bu hidrogen rabitələr guaninlə sitozin arasında hidrogen rabitədir. Deməli, mən artıq bunu 2-yə bölə bilmərəm. Mən bunu 3-ə bölməliyəm. Niyə? Çünki mən bilirəm ki, guaninlə sitozinin arasındakı rabitə 3 qat hidrogen rabitəsidir. Ona görə mən bunu 3-ə bölürəm. 60-ı 3-ə böləndə düşür 20. Deməli mənim 20 dənə guaninim var. Ona komplementar olaraq da 20 dənə də sitozinim olmuş olur. Yəni yuxarıda qeyd etdiyim kimi nə zaman 2-yə böldük? Nukleotidlərlə işləyəndə nukleotid sayını soruşursa 2-yə bölürsən. Amma hidrogen rabitəsini soruşursa isə 3-ə bölməklə biz bu məsələləri həll etmiş oluruq. Bir də DNT molekulunda əgər 2 qat rabitələrlə 3 qat rabitələrin sayında fərq olarsa, testlərdə bizim qarşımıza bu ən çox gələn suallardandır ki, guanin və sitozin çox olarsa həmin DNT molekulu daha möhkəm olur. 2 qat rabitələrin sayı çoxdursa, həmin molekulun ərimə faizi yüksəkdir. Bir də təkrar edirəm, 2 qat rabitələrin sayı çoxdursa, həmin DNT molekulun ərimə faizi yüksəkdir. Yox, əgər 3 qat rabitələrin sayı çoxdursa, ərimə temperaturu yüksəkdir. Yəni, bu DNT molekulu gec əriyəsidir. Bir DNT molekulunda, məsəl üçün olsun, 5 dənə 2 qat hidrogen rabitəsi. Onda bu molekul tez əriyəsidir. Bir də olsun ki, 5 dənə 3 qat hidrogen rabitəsi. Yəni, say bərabər olsun nukleotidlərin. Arasındakı rabitələrin sayı fərqli olsun. Onda 3 qat rabitələr çox olanda gec əriyir, ərimə temperaturu yüksək olur. 2 qat rabitələrin sayı çox olanda isə ərimə faizi, yəni tez əriyir, ərimə faizi yüksək olmuş olur. Bir də testlərdə qarşımıza gələn suallardan biri də karbohidratların neçə rabitə yaratdığı. Yəni, bax, burada məsəl üçün dezoksiriboza karbohidratı 3 rabitə yaradır. 1, 2, 3 rabitə. Bu da yenə 1, 2, 3 rabitə yaradır. Bir dəqiqə qırmızı qələmlə göstərək. 1 rabitə, 2, 3. Bu da 1 rabitə, 2, 3 rabitə yaradır. Yəni, hər bir karbohidrat 3 rabitə yaradır. Amma sonuncular isə həmişə 2 rabitə yaranmasında iştirak eləyirlər. Yəni, bu da testlərdə soruşulan suallardan biridir ki, 2 rabitə yaradan karbohidratların sayı, 3 rabitə yaradan karbohidrat, tutaq ki, desin ki, DNT molekulunda 3 rabitə yaradan karbohidratların sayı 10 dənədirsə, ümumi DNT molekulunda neçə nukleotid var? Onda onun üstünə 2-ni də gəlir. Çünki sonuncular 2 rabitə yaradır. Deməli, bizim DNT molekulumuzda neçə nukleotid var? 12 nukleotiddən ibarətdir. RNT haqqında burada qısa məlumat verək. Çünki zülalın sintezində RNT haqqında geniş danışasıyıq. RNT ribonuklein turşusu dedik ki, bir zəncirdən ibarətdir və onun bir zəncirində yaranması DNT-nin bir zəncirinin yaranması kimidir. Yəni, karbohidratlarla fosfatlar arasında kovalent rabitə yaradaraq həmin zəncir yaradılır. Və RNT zülal sintezində 3 növ RNT iştirak edir. Ribosom məlumat RNT-si, ribosom RNT-si, bir də nəqliyyat RNT-si var. 3 növ RNT-miz var. Həmin RNT-lər bir-birlərindən ona görə fərqlənirlər ki, zülalın sintezində müəyyən funksiyalar yerinə yetirirlər. DNT zülalın ilkin quruluşu haqqında məlumatı saxlayırsa, DNT-dən zülalın ilkin quruluşunu götürüb zülalın sintez olunduğu yerə məlumat RNT-si aparır. Və həmin məlumat RNT-si əsasında zülalın sintezini həyata keçirən ribosom RNT-sidir, bir də nəqliyyat RNT-sidir. Bunların quruluşu haqqında yenə də zülalın sintezində danışasınız.